Düşmən tapdağından azad olunan torpaqlarda həyatın bərpası üçün vacib olan məqamlardan biri də kitabxanaların bərpasıdır. Bu məqsədlə hazırda müxtəlif layihələr həyata keçirilir. Belə layihələrdən biri də Qarabağ İz Azərbaycan Milli Platformasının təşəbbüsü ilə həyata keçirilir. Qeyd edim ki, 2020-ci ildən fəaliyyət göstərən bu platforma bütün dünyada Qarabağ Azərbaycandır şüarının təbliği məqsədi ilə müxtəlif layihələr həyata keçirir. Bu dəfə isə məqsəd Qarabağda yaradılacaq kitabxana fondlarının zənginləşdirilməsidir. Layihə ilə bağlı Qarabağ İz Azərbaycan Milli Platformasının Könüllər üzrə koordinatoru Leyla Mustafayeva 2 Sahil TV-yə açıqlamasında bildirib ki, prosesdə müxtəlif ölkələrdən gənc həmyerlilərimizin, diaspor təşkilatlarının fəal iştirakı nəzərdə tutulub. Artıq platforma üzvləri 1000-dən artıq kitab təqdim ediblər. Və kitablar səlahiyyətli şəxslər tərəfindən çeşirləndikdən sonra Qarabağdakı kitabxanalara göndəriləcək. Kitabların toplanmasında gənclərimiz, tələbələrimiz, platforma üzvləri fəal iştirak ediblər. Və düşünürəm ki, kitabxanalara kitabları təqdim olunarkən kitabı toplayan şəxslər barədə də məlumat təqdim olunacaq. Beləliklə, kitabxanaların zənginləşdirilməsini təmin edərkən həmin şəxslərin töhfəsi də bir növ vurğulanacaq. Dünyanın müxtəlif ölkələrində yaşayan həmvətənlərimiz layihəyə dəstək üçün müraciət ediblər. Və inanırıq ki, biz kifayət qədər kitab toplayıb Qarabağdakı kitabxanalara təqdim edəcəyik. Azərbaycan ordusunun qazandığı zəfərdən sonra işğaldan azad olunan ərazilərdə kitab fondunu bərpa etmək, Qarabağın mədəniyyətini dirçəltmək məqsədi ilə həyata keçirilən digər bir layihə isə Milli Kitabxana ilə Mədəniyyət Nazirliyinin birgə təşəbbüsü ilə keçirilən Qarabağa kitabla gedək layihəsidir. İndiyədək layihə çərçivəsində 50 minə yaxın kitab toplanılıb. Toplanılan kitablar arasında bədii kitablar üstünlük təşkil edir. Qeyd edək ki, işğaldan azad olunan ərazilərdəki kitabxanaların bərpasından sonra toplanan nəşrlərin təhvili reallaşdırılacaq. Ermənistanın 30 ilə yaxın çəkən işğalı təkcə insan itkisi ilə nəticələnməyib. Sözü gedən işğal həm də Azərbaycanın maddi mədəniyyət nümunələrinə böyük ziyan vurub. 30 illik işğal dövründə Qarabağ ərazisində Azərbaycan mülkiyyəti hesab olunan 927 kitabxananın infrastrukturu, kitabxana fondu, həmçinin burada saxlanılan çap əsərlərinin və digər materialların uçotu ilə bağlı müvafiq sənədlər ermənilər tərəfindən məhv edilmişdir. Lakin bütün bunlara baxmayaraq, Azərbaycan xalqı öz tarixini bərpa edəcək və gün gələcək bu layihələr çərçivəsində toplanılan kitablar Şuşa, Qarabağ kitabxanalarını bəzəyəcək. Elza Hacıyeva, Nurlan Məlikzadə, 2 Sahil TV.